Mən millətimi, dilimi, dövlətimi sevən, onun yolunda fəda olmağa hazır olan bir adam kimi özümü hiss edirəm. Yəni, əvvəldən də beləyəm, bir sifətlə yaşamağa çalışmışam. İndi ona nə dərəcədə nail olmuşam, onu dostlarım bilir, Allah bilir. Mən doğulmuşam Beyləqanda, Beyləqan rayonunda, tam orada işləyirdi. Orada doğulmuşam və müxtəlif məktəblərdə oxumuşam və müxtəlif yerlərdə. Uşaqlığım bir xoşbəxt bir ailədə böyümüşəm. Atam iqtisadçı idi, müxtəlif partiya, sovet vəzifələrində çalışıb. Anam evdar qadındı. Yəni, mən əslində uşaqlığımı İçimdə öldürən adam deyiləm. Mən çalışıram ki, ölməsin. Uşaqlığım üçün çox darıxıram. Uşaqlığımı çox sevirəm və uşaqlığım yadıma gələndə hətta indilərdə köyrəlirəm. Yəni, uşaqlığımı çox sevirəm. Yəni, uşaqlığı gərək öldürməyəsin. Ən çox insanın yadında bu yaşda atalanalı günləri qalır, ata-anası qalır. Məsələn, indi də yaşadığım uşaqlığımda yaşadığım o evdən, evin darvazadan içəri girəndə xarab oluram, çünki atam, anam məni qarşılayardı. O şey üçün darıxmışam və o şey üçün çox tez-tez yəni köyrəlirəm belə. Atalan, insanın ən xoşbəxt vaxtları onun atalı, analı günləridir, mənə belə gəlir. Buna görə də atanın, ananın sağlığında lazımınca onları sevmək, oxşamaq lazımdır. Təəssüf olsun ki, heç kim onu axıra qədər eləyə bilmir. Məktəbi qutaran kimi Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinə qəbul olmuşam. Əyani oxumuşam və ikinci kursdan da müsabiqəyə gəlmişəm. Müsabiqədə keçmişəm elə gələn kimi. Keçmişəm və mən ikinci kursda 66-cı ildən Azərbaycan Dövlət Teleradio Komitəsində radioda işə düzəlmişəm. İkinci kursda oxuyurdum, yəni 18 yaşım var idi. Hamı tanıyırdı məni, çünki televiziyada da çıxırdım. Hamı tanıyırdı, bu Qara Tağızadədir. Tanıyırdılar, yəni mənə də o vaxtda adama çox maraqlı olur o. İndi istəyirəm, heç kim tanımasın. Yəni, populyar olursan, hara gedirsən, sözə baxırlar, nə deyirsən, eləmək istəyirlər. Mənim qohumum
rəhmətlik Yusif Muxtarovu boğazında tonzilit operasiya eləmişdi, əməliyyat eləmişdi 4-cü xəstəxanada. Və o demişdi ki, mənim bir qohumum var, onun yaxşı səsi var mənim üçün. Və o xəbəri o gətirdi mənə və Yusif də məndən təxminən 7-8 ay qabaq gəlmişdi radioya. O gəldi, məni tanış elədi Ramiz Mustafayev ilə, onda baş diktor idi. Sonra Aydın Qaradağlı ilə, bədii rəhbəri idi onda. Onlarla tanış elədi, amma ehtiyac olmadı onların. Çünki mən oxuya-oxuya o bir qarayanız adam belə gedib tanımırdım. Demək, gəldi efirin qarşısında dayandı və nəsə dedilər, mən çıxdım. Rəhmətlik Aydın Qaradağlı dedi ki, təbrik eləyirəm. Dedim, nəyi? Dedi, səni təbrik eləyirəm, Ənvər müəllimdir, bizim sədrimizdir və məni qəbul elədilər. Dedim ki, mənim problemim var. Əyanı oxuya-oxuya mənə növbədə necə işləyərəm? Dedi, nə şərait lazımdır, bunun üçün yaradım, səs çox xoşuma gəldi. Mən bilmirdim ki, elə mənim belə yaxşı səsim var. Yəni, belə açığını mən sizə deyim, belə əcaib çıxmasın. Mənim tərifləməkdən elə də xoşum gəlmir. Və məni qəbul elədilər belə çox təəccüblü. Məndə o kriteriya yoxdur ki, diktor bu tipli, bu janrda veriliş oxumalıdır. Yəni, diktor universal olmalıdır. Diktor istəyirsən bəyanat oxusun və istəyirsən lirik şeir oxusun. Onu fərqləndirməlidir. Yəni, diktorun elə ustalıq gücü də, yəni onun peşəkarlığı da onunla bağlıdır ki, o sinkretik janrlarda olan, yəni bütün üsluplarda olan verilişləri normal şəkildə efirə təqdim eləsin. Əslində, mənim üçün radio daha demokratikdir, məsələn, televiziyadan daha demokratikdir. Sonra ona görə ki, radioda bir nəfərin, bir səsin gücü var, ayrı heç nə yoxdur. Bir səsin gücü, səsin və tələffüzün gücü var və o güc hər şeyi idarə eləyir. Efiri də idarə eləyir və demək, danışdığı o problemi də açır. Amma televiziyada komponentlər var ki, tutaq ki, operator var, rejissoru var, redaktoru var, işığı var. Radioda hər dəqiqə üzr istəyirəm, səhv elədim deyə bilməzsin. Amma televiziyada bir səhv eləyib gülümsəyərsən və səni keçərlər. Dilə elə şeylər gətiriblər ki, o dildən onu heç buldozerdən çıxarda bilməyəcəksən gələcəkdə. Məsələn, qələt məşhurlar var. Qələt məşhur deyirlər. Bir dilə bir söz gəlir, səhv gəlir. Amma o qədər işlək olur ki, o özünə hüquq qazanır və o dildə çevrilir daimi, yəni özünün ekvivalentində işlənməyə. Məsələn, tutaq ki, predmet, şey. Şeyin cəmi əşyadır, ərəbcə. Şeir, əşar. Şey, əşya, cəmdədir. Onu gətiriblər. İndi mən yəqin ki, onu o bilərəkdən eləyiblər. Tutaq ki, o əşyanı, əşya sözünün şeyin əvəzinə işlətməkdə onların haradası əsasları var və mən bəzi yozumlarımı eləyirəm. Amma elələri var ki, eləsini gətirirlər ki, onları çıxartmaq olmur. Çətinlər ki, qələti məşhur gəlir, girir dilə, orada özünə yer eləyir, yer eləyəndən sonra onu çıxartmaq çox çətinlər. Belə deyək də, hədi qardaş, nə deyirsən, dedə. O belə deyəklər nədir? O deyir belə deyək də, alimi də deyir belə deyək də, fəhləsi də deyir belə deyək də, dedə. Sonra bir çıl şəkilçisi var. Addan ad düzəlir. Əkin, əkinçi, biçin, biçinçi, tutaq ki, çörək, çörəkçi. Onu eləyiblər o şəkilçini belə. O şəkilçini çox qəliz bir vəziyyətə salıb. Narahatçılıq. Narahatlıqdır da. Nigaranlıqdır da.
rahatçılıq deyir. Burada çox rahatçılıqdır. Yəni belə elə hamı işlədir onu. O qədər populyar olacaq ki, o qədər populyar olacaq. Özünə yer eləyəcək, elə biləcəklər ki, elə belədir. Biraz pauza varsa, lüft pauza. Arada belə deyək də, mən gedirəm əlimi yumağa. Yəni o qələti məşhurları dilə qoymaq olmaz. Bax bir də bütün dillərdə incələmə var. Məsələn, sonor samitləri deyirlər dildə. M, N, L, R. O samitlər həm düşməyə meyillidir, həm də incəlik yaradır dildə o səslər. Düşməyə meyilli olanlar özü incəlik yaradır, bir zəriflik yaradır. Məsələn, türk yazır kalp, oxuyur kalp. O rol, elə roldur, o məhkiz nakı yoxdur ki, onu başqa dildən gələ. O rol, deyiblə, o incələmə bütün dillərdə var. Amma bizdə demək, o əslində o tələffüzü kobudlaşdıran şeylər gətiriblər. Məsələn, partlayış. O partlayışı nisbətən zərif eləyən, incə eləyən ullu səsidir. R ilə müxtəlif hecalarda ardıcıl gəldiyinə görə. Partlayış. Partlayışla partlayış birdir səslənməsi. Qətiyyən birdir. O, bəzi ali məktəblər var ki, dili lazımınca keçmirlər. Dili keçmədən, məsələn, fonetikanı bilmədən, üslubiyyatı bilə bilməzsən ki, morfologiyanı bilə bilməzsən ki, nə danışığı, nə bilim, nə dərslər keçirlərindir. O dərslərdə elə bilir ki, şeir oxumaqla başqasına tələffüz öyrətmək olar. Qətiyyən elə deyil. Bax, məsələn, dialektlər var da, ləhcələr. Ləhcəçilik hamı bilir ki, yaxşı şey deyil, efir üçün çox ziyanlı bir şeydir. Amma o ləhcəçiliyi elə nümayəndələr var ki, elə adamlarımız var ki, deyirlər ki, məsələn, filan ləhcə ədəbi dildə, ədəbi dilə çox yaxındır. Heç bir ləhcə ədəbi dilin əsasını təşkil, dialekt, ədəbi dilin əsasını təşkil edə bilməz. O ədəbi dil, o dialektlərin məcmudur, sintezidir, ondan zənginləşir. Bu şeylər də çox ciddi şeylərdir. Bu şeylərin üstün qırmızı xətti keçmək olmaz. Dillə məzələnmək olmaz. Dillə məzələnərsən, səni aparıb belə yerlərə çıxardar ki, bu dil. Elə vəziyyətlərə düşər ki, o dili sonra tanımazsan. Bu dilin bir elmi var da. Şeiri elə tələbəlikdən yazırdım. Amma birinci hekayəm universitet qutarandan sonra 69-cu ildə çap olunub, Ulduz jurnalında. Şeiri amma o illərdə yazırdım elə. Ən çətin şeylərdən biri onun bunun şeirini və bəzən mənasız yazılarını oxumaqdır. Yəni məcmənim, amma sənətimin içində o qədər elə şeylər olub ki. Yəni məcbur olursan, yəni o şeiri bir də yazdım, ona görə yazdım ki, dedim mən, gördüm ki, o oxuduğum, bəhbəhlə oxuduğum şeirdir, çox sağ ol, yaxşı oxudum. Bəhbəhlə oxuduğum şeirlərdə mənim şeirim yaxşı, daha güclüdür. Və başladım şeir yazmağa. Qulağına gəlir mi anam, sevgili şəhərimizin səsi? Qəbrini hissidir mi, xarı bülbülün isti nəfəsi? Yadında mı canım şəhərimizin dan üzü? Kirsin yollara dikili gözü, gavur çıxmaz cıdır üzü. İndi küləklər oxuyur o yerlərdə bizim qədim şikəstəmizi. Salam göndərmək istədim, duruna tapmadım Qarabağım. Ətrini almaq istədim əyrəsən küləklərdən. Harayına yürüdüm, səsim çatmadı Qarabağım. Bu il yaman boldu dağlarının qarı, sərhədlərindən boylanıram sənə sarı. Gözümün içindədir xarı bülbülün şəkli, qulaqlarımdadır meşələrinin səsi,
götürüb başımı yanına qaçmaq istəyirəm ölüm öncəsi. Yenə sıxıb qucağına, yenə əzizləyir məni. Yenə qəzadan qutarır, bəladan gizləyir məni. Bu dünya sirli dünyadır, saçaqlı tüllü dünyadır. Kiminə behiş dətirli, kiminə kirli dünyadır. Əlində saxlamır məni, yenə də yoxlamır məni. Yenə yanımdan düz keçir, yenə soraqlamır məni. Ümidim qalıb sabaha, mənim də üzüm güləcək. Bir də dəvət göndərəcək, bir də gəlməyəcəm daha. Fələk danışdırdı məni, sənə alışdırdı məni. Göylə barışdırdı məni, yerlə işim qalıb hələ. Mən gələndə, 66-cı ildə işə gələndə, orada var idi Ramiz Mustafayev, Fatma Cəbarova, Sabutay Quliyev, Aydın Qaradağlı, Sevda Məmməzadə, Zərifə Yusifova, Yusif Muxtarov, Davud Əhmədov. Bu adamlar var idi. Onların içində elə erudisiya, savada malik adamlar var idi ki, məsələn, Fatma Cəbarova Dostoyevskinin hansı əsərində, hansı detal, hansı obraz olduğu ki, mühadisəni sənə deyərdi. O qədər güclü mütəlifə hamı işə çatan kimi əlində bir kitab var idi hərənin. Hamı oxuyurdu. Sabutay Quliyev ensiklopediya idi. Hardan desən, oradan sənə cavab verərdi. İdmandan başda dünya elmindən qutar. Hamısına cavab vermək gücündə idi. Hamısı güclü adamlar idi. Hamısı çox ziyalı, sabatlı adamlar idi. Dostluq bir nigaranlıq, bir darıxmaq, bir ehtiyac olanda gecənin hansı saatında, hansı vaxtında durub ərkinən zəng elədiyin yer. Durub ərkinən bilirsən ki, həmin saatda, hansı vəziyyətdə, gecənin hansı yuxusunda olur olsun, durub gələcək. Dost odur. Sədaqət. Dost, bilirsiniz, dost səmimiyyətlə bağlı şeydir. Sənin dostundur, yoxsa dostundur. Bu səmimiyyət də vicdandır, səmimiyyətdir. Bu genetik keyfiyyətlərdir. Bu səmimiyyətdir, vicdandır. Bu ya var, ya yoxdur. Yoxsa az var, az var, biraz var, biraz vicdanı var, biraz səmimiyyəti var. Ya var, ya yoxdur. Biraz özü arxain hiss eləyirsən dost çox olanda. Bu mənada arxain hiss eləyirsən ki, sabah mənim vəziyyətim pis olar, balalarımı tapışır, falan kəsə tapışırıb gedərəm, falan kəslərə deyərəm onlardan, müğayət olun. Mən belə dost, belə çox gür dostluğumuz, dostlarım var mənim, hər sahədə. Çox Allahla hər gün danışıram. Hər gün danışıram Allahla. Çünki mənim elə məqamlarım olub ki, belə ölümlə üz-üzə olmuşam. Məni o qutarıb, Allah qutarıb. Hər gün danışıram onunla. Və hər gündə ona minnətdaram ki, məni yaşadır və ailəmin, əzizlərimin üstündəyəm, yəni hələ yaşayıram. Ona görə də hər gün Allahla danışıram. Xüsusən gecələr, yatmamışdan qabaq, bir 10 dəqiqə mənim onunla söhbətim var. Xoşbəxtlik nisbi şeydir. Xoşbəxtlik belədir ki, bir anın xoşbəxtliyi var. Bütün bir ömrün xoşbəxtliyi yoxdur. Deyəsən ki, bütün ömrün boyu xoşbəxt olmuş. O anın xoşbəxtliyi, amma bütün ömrün xoşbəxtliyinə də sirayət eləyə bilər. O anların xoşbəxtliyi, sözsüz. Ona görə də xoşbəxt, mən əlbəttə xoşbəxtim. Xoşbəxtəm ki, iki qızım var. Biri diplomatdır, ikisi hər ikisi şərqşünasdır. Biri diplomatdır, biri fəlsəfə doktorudur.
iki nəvəm var. Yəni, xoşbəxtəm, yaxşı ailəm var. Peşəkar jurnalistdir mənim yoldaşım. Uzun müddət Azərbaycan Qadını jurnalında işləyib. Demək, imzası var. Əməkdar jurnalistdir. Özümü çox xoşbəxt hesab eləyirəm, əlbəttə mən. Özə mən naşükür bəndə deyirəm. Mənim üçün nə imkanım olur olsun, nə imkanım olur olsun, çox gözəl, ləziz xörək də yeyə bilərəm. Mənim üçün fərq yoxdur, pendir çörəkdir. Qarabağ haqqında şeir oxuyanda mən oxuya bilmirdim. Mən belə köyrəlirdim. Mən ümumiyyətlə, bədii o şeirləri, o cür şeirləri oxuyanda həmişə köyrəlirəm. Yəni, mənim Qarabağlıyam. Mənim vətənpərvərlik mənim hər şeyimdir. Vətənpərvərlik mənim torpağımın ətridir. Vətənpərvərlik mənim necə deyim, canımı fəda eləməyə hazır olduğum bir şeydir. Lap belə geridə qalan bir idmançısı gedib pis nəticə göstərəndə onu özümə dərd eləyirəm. Bir musiqiçi gedib özünü biraz aşağı səviyyədə oxuyanda onu özümə dərd eləyirəm. Tənqidə də dözürəm. Dözürəm, amma cavab verirəm. Dözürəm, ağıllı cavabım varsa verirəm. Haqlıdırsa, suram. Haqlıdırsa, mən qəti qayıtmaram. Haqlıdırsa, hər insan özünü hamıdan yaxşı tanıyır. Özü-özünü insan hamıdan yaxşı tanıyır. Bilir ki, o insanın haqqında deyilən söz düzdür yoxsa səhvdir, etiraz eləsə də. Ona görə də bir az səmimi olmaq lazımdır ki, əgər düz deyirsə, onu qəbul eləməlisən. Düz olmayan şeyi, amma 100% əmin olduğum şeyi tənqid edirəm. Mən elə havadan danışmaram. Bizim radio ənənəsi olan və həmişə ədəbi dili qorumağa məhsul kimi özünü hiss eləyən bir radiodur, həməşə. Radioda mükəmməl diktor olmaq üçün imkan daha çoxdur. Mükəmməl, dili yaxşı bilmək üçün. Sonra da radionun çox güclü ənənəsi var. Radioda sabahda adamlar çoxdur. Onlar bir-birindən öyrənirlər. Bizim radiomuzdan güclü radio yoxdur. Həyatda mən əslində xarakterlə sərt adamam. Amma hamının sevinməyini istəyirəm. Bir kollektivdə mən 28 il baş diktor olmuşam. 28 il radionun baş diktor olmuşam. Mən adamları yaxşı tanıyıram. Və pisliyi eləməyi də sevmərəm. Pisliyi eləyənlə bir saat sonra mənim içim qovrulur belə. Çox əzab çəkirəm. Laf layiq olduğu pisliyi görən adama eləsəm də, amma bir saatdən, yarım saatdən sonra mən onunla bütün gecələri yata bilmirəm. Mən onun sonra bəzən düzəldirəm, bəzən gec olur. Və mən elə axıra qədər yəqin səmimi deyiləm ki, elə ondan irəli gəlir. Amma məcbur olub pislik elədiyim adamlardan gedirik söhbət. Pislik deyil, pislik deyil. Yəni, mənim nə pislik işlədiyim işim nədir? Efirdə özünü pis aparır. Belə xətaları var, ya kollektivi qarışdırır. Mən tutaq ki, demişəm ki, bunun işləməyə get başqa yerdə işləsin. Pisliyi ondan ibarət yoxsun, mənim başqalarımı. Mən millətimi, dilimi, dövlətimi sevən, onun yolunda fəda olmağa hazır olan bir adam kimi özümü hiss edirəm. Yəni, əvvəldən də beləyəm. Bir sifətlə yaşamağa çalışmışam. İndi ona nə dərəcədə nail olmuşam, onu dostlarım bilir, Allah bilir.